Ardıcıl dövrə. Məqsəd: ardıcıl dövrəni, onun üstünlüklərini və çatışmazlıqlarını anlamaq. Elektrik cərəyanının axması üçün axın xətti lazımdır. Elektrik cərəyanının axdığı xətt dövrə adlanır. Elektrik cərəyanı elektrik mənbəyindən başlayaraq, elektrik dövrəsinin axın xətti boyunca hərəkət edərək, yenidən elektrik mənbəyinə qayıdır. Bu o deməkdir ki, elektrik axını eyni elektrik mənbəyində başlamalı və bitməlidir. Əgər dövrə tamamlanmayıbsa, yəni dövrənin axın xətti qapalı deyilsə, bu zaman bu xətt boyunca elektrik cərəyanı axmayacaq. Elektrik dövrəsini yaratmaq üçün tələb olunan bəzi mühüm komponentlər, elektrik mənbəyi sayılan elektrik batareyası, elektrik açarı və müqavimət və ya yükdür. Eyni dövrədə iki və daha artıq komponentlər iki yolla birləşə bilər. Ardıcıl və ya paralel. Bu bölmədə biz ardıcıl dövrə haqqında öyrənəcəyik. Ardıcıl dövrədə komponentlər bir ardıcıl xətt üzrə birləşir. Elektrik cərəyanı bir komponentdən digərinə və ondan da o birinə ardıcıllıqla keçir. Bu ardıcıl dövrə adlanır, çünki cərəyan bir komponentdən digərinə ötürülür. Ardıcıl dövrəni tətbiq etmək və hazırlamaq çox asandır, lakin onun bəzi çatışmazlıqları var. Əgər bir komponentin fəaliyyəti dayanarsa, bu zaman digər komponentlər də fəaliyyətini dayandıracaq. Bu, ona görə baş verir ki, cərəyanın dövrədə axını dayanır. Digər mənfi cəhəti ondan ibarətdir ki, dövrəyə daha çox komponentin artırılması cərəyanın bir o qədər zəifləməsi deməkdir. Ardıcıl dövrəyə gərginliyi dəyişmədən daha çox lampaların əlavə edilməsi səbəbindən cərəyan aşağı düşür və lampalar daha zəif közəlir. Məsəl üçün, əgər dövrəyə bir neçə lampa əlavə edilərsə, bu zaman lampaların közərməsi zəifləyəcək. Xülasə etsək, ardıcıl dövrədə komponentlər bir ardıcıl xətt üzrə birləşir. Ardıcıl dövrəni hazırlamaq asandır. Ardıcıl dövrədə çıxış qurğuları fəaliyyətini dayandırarsa, digər bütün çıxış qurğuları fəaliyyətini dayandıracaq. Ardıcıl dövrəyə daha çox lampaların əlavə edilməsi səbəbilə, dövrədəki cərəyan aşağı düşür və lampalar daha zəif közəlir.